Ermənistan kapitulyasiyadan sonra 20 gün ərzində dekabrın 1-nə qədər demək olar ki, bütün su elektrik stansiyalarını darmadağın edib. Avadanlığı çıxarıb, stansiyaların binalarını dağıdıb. Prezident İlham Əliyev Laçının Güləbird kəndində bildirib ki, Güləbird su elektrik stansiyası da düşmən tərəfindən dağıdılmışdı. Əks təqdirdə bu stansiya elə dekabrın 1-dən xidmət göstərəcəkdi. Və Kəlbəcər və Laçın rayonlarında ermənilər tərəfindən uzun illər ərzində qanunsuz istismar edilmiş və onlar tərəfindən dağıdılmış bütün stansiyaları, su elektrik stansiyalarını bərpa edəcək. Təkcə Laçın rayonunun ərazisində 5 su elektrik stansiyasını düşmən dağıdıb, onların hamısı bərpa ediləcək. Kəlbəcər rayonunun ərazisində isə 12 su elektrik stansiyası yenidən qurulacaq. Və beləliklə Kəlbəcər və Laçın rayonlarında yalnız dağıdılmış və bərpa ediləcək stansiyaların generasiya gücü 120 megavat olacaqdır. Bu çox böyük generasiya gücüdür. Bu generasiya gücü ilə biz bu əraziləri bərpa edəcəyik, dayanıqlı enerji ilə təmin edəcəyik.